Salam, hər vaxtınız xeyir. Bu gün sizə Xırdalanda, Xırdalanın girişinə yaxın məsafədə, çox hündür ərazidə, əsas yola bir addım məsafədə belə bir 2 mərtəbəli, kubcalı, 4 otaqlı yer, ev çəkib göstərirəm. Evin yeri çox hündür ərazidir. Baxın, o gördüyünüz icra hakimiyyəti tərəfdir. Bax, çox hündür ərazidir. Küçəsi də genişdir. Evimizdə təmir tikinti işləri yenicə başa çatıb. Ona görə biraz qabağında artıq tikinti materiallarından qalan əşyalar var. Sol tərəfi də belə yoldur. Qarşısı da yoldur. Qiyməti 90 min manatdır. Sənədi kupçadır. Bu evimizin baxın görürsüz həyətidir belə. Burada artıq əşyalar var. Yenə bayaq qeyd elədim. Yığışlanacaq bunlar. Kürsülü, qoşadaş, tam təmirli. Hər bir şəraiti var. Qiyməti də 90 min manatdır. Girişə, çıxışa çox rahatdır. Heç bir probka görmədən şəhərə çox yaxın məsafədədir. Xırdalanın çıxışıdır belə deyək şəhərə tərəf. Birinci mərtəbədə baxın mətbəxdir, sanitar qovşağıdır. Burada da zalımızdır, iridir. Təxminən 6 metr yarımın 7 metr də olar belə. 6 yarımın 3,20-yə. Burada yenə bizim mətbəximizdir. Bax. Burada yerləşir mətbəximiz. Burada yerləşir sanitar qovşağımız birinci mərtəbə üçün. İkinci mərtəbədə də 3 yataq otağı, balkonu və sanitar qovşağı var. Ümumilikdə 4 otaq, 1 mətbəx, 2 sanitar qovşağı, 1 balkon. Baxın, gördüyünüz 3 otaqdır. Pəncərələrin qarşısı hamısı açıqdır. Qalxan kimi burada başda yerləşir bizim yenə sanitar qovşağımız. Aşağıdan işıqları vurmağı unutdum, üzr istəyirəm. Çəkilişim səliqəsiz olsa da çəkdiyim evlər hamısı düşmə evlərdir. Qiymətinə görə, yerinə görə, məkanına görə video çəkmək səriştəm olmasa da evlərim əla evlərdir. Ola bilər videoda başqaları məndən yaxşı çəkir, ola bilər, amma ev bax gördüyünüz kimi evdir. Orada bizim balkonumuzdur. Bu da radiator yerlərdir, hamısı burada. Burada digər otağımız. Telefon nömrəmiz 055 843 61 43 səhifədə də var. Həm zəng gətir, həm də WhatsApp var. Buyurub əlaqə saxlaya bilərsiniz. Sağ olun.